Mən Musayevə Aminə. Səlyarlıyım. Azər Əliyev adına aşağı Çürçən Çən tam orta məktəbinin 5-ci sinif şagirdiyəm. Biz evdə qalsaq da təhsildən geri qalmırıq. İndi mən sizə rus dili fənnindən dərsimizi danışacağam. Zdravstvuyte. Tema uroka. Oduševlenie i neoduševlenie существительные. Oduševlenie canlı isim, neoduševlenie cansız isim. Oduševlenie существительные отвечают на вопрос кто? Кто? Собака. Кто? Птичка. Кто? Айтан. Неодушевленные отвечают на вопрос что? Что? Ручка. Что? Карандаш. Что? Пенал. Сидите дома, учите языки. Mən Mirzəyev Əziz Ağa, Səbri oğlu Azər Əliyev adına aşağı köçən tam orta məktəbin 5-ci sinif şagirdiyəm. Rus dili müəlliməm Ülviyyə müəllimədir. O bizə rus dilindən çox maraqlı dərslər keçir. Здравствуйте, тема урока род имен существительных. Бывают мужского, женского и сынного рода. Например, мой карандаш, мой пенал, мой стол, мужского рода, моя книга, моя тетрадь, моя ручка, женского рода. Сидите дома, учите языки. Mən Səmrəmən, Aşağı Kürkən kəndinin Azər Əliyev adına tam orta məktəbin 5-ci sinif şagirdi Nuruzadə Seyfəddin. Mənim rus dili müəllimim Ülviyyə müəllimdir. Mən ona təşəkkürlərimi bildirirəm ki, bizə rus dilin öyrədir. Здравствуйте. Тема урока. Существительных. Существительное, институтном, числе называют один предмет. Например, ручка, карандаш, книга, тетрадь. Существительное, во множественном, числе называют несколько предметов. Например, ручки, карандаши. Книги, тетради. Evdə qal, təhsildən qalma. Сидите дома, учите языки. Mən Nadirov Rafiqəm. Mən Azər Əliyev adına tam orta məktəbin 5-ci sinif şagirdiyəm. Mənim rus dili müəllimim Ülviyyə müəllimədir. Keçən il dərsdə Здравствуйте. Tema урока. Не существительное. Не существительное. Итак, часть третья. Обозначает предмет. Отвечает на вопрос. Отвечает на вопрос. Кто что? Например. Что ручка, что книга, что тетрадь, что стол, что стол, кто мама, кто папа, кто бабушка, кто собака, кто кошка. Evdə qalın, təhsildən qalın.